ABŞ-da Theodore Rooseveltin prezidentliyi dövründə. Theodore Roosevelt 1901-1909-cu illərdə ABŞ-ı idarə eləmişdir. Variantlara baxaq. Seçki senzi ləğv edildi. Bu onun dövrünə aid deyildir. Bu işi görən ABŞ prezidenti Thomas Jefferson idi. Qarşısına yazırıq. Növbəti variant. Yeni xətt adlanan islahatlar proqramı həyata keçirildi. Bu da onun dövrünə aid deyildi. Qarşısına yazırıq. Franklin Roosevelt. Növbəti variant. Vətəndaş müharibəsi başladı. ABŞ-da vətəndaş müharibəsi 1861-65-ci illəri əhatə eləyir. Bu da prezident olaraq Abraham Lincolnun dövrünə düşür. Qarşısına yazırıq. Latin Amerikası ölkələrinə qarşı mehriban qonşuluq siyasəti irəli sürüldü. Bu da yenə Franklin Roosevelt'a aiddir. Qarşısına yazırıq. Növbəti variant. İri trestlərin fəaliyyəti dövlət nəzarətinə alındı. Həqiqətən də Theodore Rooseveltin prezidentliyi dövründə trestlər əleyhinə qanun qəbul edilmiş və sözügedən hadisəyə baş vermişdir. Düzgün cavabımız budur.